Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayız. Kimdir rubrikamızın bu defeki konağı? Hazırda Türkiye'de ve Azerbaycan'da severek izlenilen Yemin serialının başrollarından biri, istedadlı ve güzel aktrisi Yağmur Şahbazov olacak. Kimdir rubrikamızın evvelki videolarına bakmak için Aznews kanalının playlist sersiyasından Kimdir playlistine klikleyin. Son olarak videoya başlamazdan evvel kanalımıza yeni gelen izleyicilerden Aznews kanalına abone olarak bize destek olmalarını xayiş edirik. Yağmur Şahbazova 13 fevral 1987-ci ildə Bakıda anadan olub. 35 yaşındadır, Dolça Bürcündəndir. O, İrəvan Dövlət Dram Teatrının aktrisası əməkli artist Esmiraldı Şahbazovanın qızıdır. Əvvəllər model kimi fəaliyyət göstərib. Anası aktrisi olsa da Yağmur Şahbazova bu sənətdə olmağı ağlından keçirməyib. Esmiraldı Şahbazova 2013-cü ildə Tək Olanda Qorxma serialına çəkilən zaman onunla birlikte çekiliş meydançasına gidip, Yağmur Şahbazovanın güzelliğini ve istedadını gören rejissor onu serialda çekilmeye davet edip, böylelikle Yağmur Şahbazova aktris olmak yolunda ilk adım atmış olur. Onu meşhurlaştıran tamaşıcıları aktrisi kimi tanıdan ise rejissor Rövşen İsaq'dır. Demek olar ki Yağmur Şahbazova Rövşen İsaq'ın Vicdan Haqqı serialında rol aldıktan sonra tanınmağa başladı. O serialda Türkiye'den hamile kayıtmış Nermin obrazını canlandırıb. Əvvəllər bu obrazın yaşadığı hadisə mentalitet məsələyat olduğuna görə tamaşaçılar tərəfindən qınaq obyektinə çevrilmişdi. Hətta onu gerçək həyatda görən tamaşaçılar ona öyüd nəsiyyət verirmiş. Vicdan Haqqı serialı sona çatdıqdan sonra Yağmur Şahbazova öz kariyerasına Türkiyə devam etməyə qərar verir. 2019-cu ildə Türkiyəyə gedən aktrisa ilk öncə reklamlara çəkilib. Daha sonra Yemin serialında Azərbaycandan gələn Narin obrazında çəkilmək təklif olunur. Yağmur Şahbazova da bu təklifi tərəddüd etmədən qəbul edib. Hazırda həmin serial Türkiyədə və Azərbaycanda izlənmə rekordları qırır. Əziz izləyicilər, videomuzu bəyəndinizsə, bəyən düyməsinə basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişlər açmağı unutmayın. Gələcək videolarımızın hansı mövzu olmasını istəyirsinizsə, rəy bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyi ilə sağ olun.